Hami salam dostlar, mən Əli. Bugün sizinlə Orient the Blind Forest'in ikinci bölümünü çəkirik. Oyuna keçməmişdən əvvəl onu demək istəyirəm ki, yeni seriyə başlamışdım Orient the Blind Forest. Bir ilk bölümünü çəkdim. Uğurlu seri oldu. 100 baxış sayısını keçdi. Bəyini də pis gəlmədi. Ona görə hamınıza təşəkkür edirəm. Abunə olanların hamısına, bəyənənlərin hamısına ayrıca təşəkkür edirəm. İnşallah 3-cü bölümdə gələcək. İndi 2-ci bölümü keçək. İkinci bölüm demişdim ki, qapını açacağım. Qapını açdım. Oyunda biraz irəlilədim. Oyunu burada yaddaşa vermişdim. Deməli, bunları keçməliyik biz. Bunlardakı nədir? Onu deyim ki, bu dəyəndə canımız azalır. Azaldı. Özdür, ona dəyəndə promoy can gedir. Amma onun atdığına dəyəndə can o qədər də çox getmir. İndi belə. Buranı qalxdıq belə. İndi çoxdur, buralarda çoxdur deyəsən. Bunu qalxmağın yolunda öyrəndim. Gördünüz nəfəsi qalxdım. Aha, üçüncü daş da var ki burada. Mən ancaq iki bilirdim. Eybi yox. Deməli buradan iki dənə düşür. Biri düşdü, biri də. Şükür, bunu da keçdik. Yes, üçüncü qalxmaz da açıldı, əla. Bu olmadı. Bax, bu heç olmadı. Bizə 4 qapı lazımdır sən demə. Qoy bura gəlsin. Biri də oradadır. Bunu necə götürəcəyik biz? Bunu görüm, mən bir dəfəyə götürə bilərəm. Əla, əla və yenə də əla. Əla. Yes. Bu gəl. Əla, bomba kimi. İndi bu qapımız da açıldı. Yes, üçüncü qapımız da açıldı. İndi gedək qabaqda görək başımıza nə gəlir. Mahnı dayandı. Çıxın bura, deməli belə. Yenə də bu daş. Bu daşı aça bilmirik, heç vaxt aça bilməmişik. Oyda, atmosfer əladır bir sözlə. İşıq effektləri də zor. Yenə bu göy. İşığın içinə girdik. Görək getmə olur. Görək indi nə olacaq. Bayaq ki, birinci bölümdə Gombuldan xəbər yoxdur hələ ki. Atmosferə bax. Bu ağacdır belə. Mahnı dəyişildi. Qorxunc bir mahnı. İndi görək burdan kim çıxacaq. Birinci bölümün başlanğıcında burada bir yarpaq çıxmışdı. Yarpaqdan da bu balaca pişikdi, nədir bilmirəm. O çıxdı. Mahnısı əladır konkret. Bu nədir belə? Wow, bu qartaldır.
Oo, gözüne bak. Aha. İndi biz başka yere keçdik. Aha. Aha. Taze bir yer açıldı, oley. Yine burada neyse eledi. Biz deməli bura getməliyik. Yəqin bu yollarla gedərik, mən bilən. Neyse indi başlayayım oynamışım. Reklamdan çox baxdıq deyəsən. O nə yazılıb bura? Başqa yerə gedək. Ha, yine bu. Bunu elbette ki tanıyırsınız önce. Birinci bölümde meşhur adamıydı bu. Aşağı düşmeye yazıldı orada. Yazıldı diyende daha doğrusu aşağı düşmemiz için oldu. Hop. Ba. Şimdi buradan yukarı. Çıkabilmirik. Düşüm aşağıda neyinin başka? Oba, hara düşdük biz? Oo, burada nəsə var. Nəsə bir sürpriz var burada. Getməliyik, getməliyik bura. Qıs. Əla bastıq. Deyəsən yenə bir güc gəlir buna. Aha. Bilmədim nədir bu. Yox, qabaqda öyrənərik. Yəni orada 2 dənə X gəldi. Yəqin 2 dənə basmalıyıq. Oo, bunu qıra bilmə. Əladır ki, bunu keçən bölümlərdə qıra bilmirdik. Allah. İndi deməli 4 dənə lazım olmuşdu bizə. Daş çünki qapını açmalıydıq da ona görə. Aha, 4 dənə daş lazım oldu. İndi görək neçəsi lazım olacaq. Bu nədir belə? Buna da gücü yığıbıraq. Əla, bu da qırıldı. Bu içindən düşənlər bilmirəm nədir. Bir dənə bunu bassın. Aha, deməli göy daşlardan 15 dənə yığmalıyıq, hər iki ikisini yığmışıq. Bunlardan 12 dənə bu heç. Bu yaşıldan da ki 12 dənə yığmalıyıq, hər iki birini yığmışıq. Bu sarı bilmirəm nədir, bundan heç yığmamışıq. Yəqin bu vacib daşdır. Ona görə hələ bundan götürməmişik. Yuxarı çıxım, görüm yuxarıda nə var. Bəlkə aşağı düşüm. Hə, yaxşı, aşağı düşüm mən. Görüm aşağıda nə var. Aha, düşdü aşağı. Deməli belə. Aşağıda. Aşağıda yenə var. Bir dəqiqə. Ha, heç elə bildim. Nəsə daş. Əla, bunu da qırdıq. İndi qabağa gedək, yenə bu. Bunu da məhv elədik.
Bu nədir belə? Ha, bu ölüsüydü deyəsən. İndi bura qalxmalıyıq deyəsən. Qalxın bura görüm. Hop. Ayda, yenə gəldim. Buna mən pazmen deyirəm. Pazmen. Burada görən nəsə var? Yoxdur burada heç nə. Yuxarıda qalxa bilmərik məncə. Ən yaxşısı yenə aşağı düşək. O, bab. Bundan heç xoşum gəlmir. Bu nəsə atır. Aha, deməli birini də götürdü bu yaşıldan. Bura nə yazılıb? Hollow Grove. Aha, bunu da öldürdük. İndi görün burada nə var. Atmosfer dəyişdi. Ha, bu qapını açmışdıq biz. Bu hansı qapıdır belə yadımdan çıxıb. O dəymədi. Bu yaşıl daşları da götürün. Ay, bunu da vurduq. Aa, bu deyəsən biz bura gəlmişik. Yadıma düşdü bura harada. Ha, yadıma düşdü bura harada. Buranı birinci bölümdə ziyaret eləmişdik. Ev yox, biz qayıdaq onda həmənki yerimizə. Ha, bildim bura. Burada daşı qıra bilmirdi axı, əgər birinci bölümdən yadınızda qalıbsa. Onu da belənsə gedək. Aşağı düşməmişdik. İndi aşağı düşək görək nə var nə yox. Yox, aşağıda düşmüşdük. Aşağı illa birinci gəldiyimiz yerdir. Onda məcbur yuxarı qalxırıq. Bu da ki hər dəfə qabağımıza çıxmalıdır da. Hop. Ayda, indi biz nə etməliyik? Bura çıxamırıq. Eyb yox. Neyini onda bu tərəfə gedək deməli. Ha, burada da bir daş var idi. Ha, bunu da qırdıq bildim ki. İndi bizim yolumuz yuxarı ilə gedir. Yuxarıdan elə bil ki sağ tərəfə. Gedirik. Bu arada burada şu tezə çıxmağı bacarıram. Aa, bir dəqiqə. Aha, burada çıxdıq. Bundan çıxanları da götürüm. Bu can, yo bu, ha, keçən bölümdə demişdim, bu bizim səviyyəmizdir. Yəni sən səviyyədə. İndi 4-cü səviyyədə. Hələ yarısına heç çatmamışıq. Shift. Bu aşağı gəlməlidir. Hə, aşağı gəlməlidir ki, biz buradan çıxaq. Hə də çeriz. Aha, deməli bura çıxa bilmirik. Bunlar birinci bölümdəki taxtalardı. Yəni belə çıxmaq üçün də harasa. İkinci bölümdə nəsə yeşəliblər. Baxın. Keçən bölümdə bildiyiniz kimi nazik bir şey idi. Aha, bura çıxdıq. İndi. Aha, bunu da vurduq. Oy, bundan nələr düşdü? Aa, bu uje pis oldu. Bunun deyəsən ay da vurdu bizi. Hii, yenə buradan başladıq. Gəl onu save eləyərdim vaxtında. Aa, bir dəqiqə mən bir dəqiqə baxışdım dostlar gərilənimi.
Aha, geldim. Deməli belə. Gedək bayağı yerə yenə. Hayda. Yolumuz uzandı biraz da. Bunu... Aha, bunu da kırdık. Bu aşağı düşmeyi bence, çünkü etsin yok idi bayağı. Baxdım. En yaxşısı yine kalkıq yuxarı. Belə. Hoppa, belə. Ha, bura deyəsən lap yuxarı qalxmalıyıq. Aa, qalxdıq. Shift yenə shiftdir. Bu yenə aşağı düşdü. Bu sağ tərəfdə gördüyünüz deyəsən onu öldürəndə yenə balaları çıxır. Eyb yox. Ha, bunları da götürdüm. İndi balalarını da məhv edək. Elə bildim içində nəsə daş düşdü. Mən qiymətli daşlardan biri. Ona görə təzədən aşağıya düşdüm ki bəlkə nəsə var içində. Sən demə heç bir şey yox imiş. Bu bizim üçün qurulan bir tələymiş. Geç də olsa anladım. Qapını yenə məhv elədim. Hoppa. İndi çıxın yuxarı. Başaqdakı nədir bilmirəm. O, bu nədirsə şeyə oxşayır. Deyəsən bayaq üçün böyük idi. O, nə qədər çıxardılar lan. Wow, qurtarmaq bilmirlər, qurtarmaq bilmirlər. Bunlar deyəsən yuxarı çıxa bilirlər. Oh, qurtardı hamısı. Şükür. Aha, bunları da götürək. İndi yenə bunu da qırdıq. Aha. Bu nədir belə? Heç bir fikrim yoxdur. Deməli belə. Tordu bu nədir belə? Aha, tordu məncə. Deyəsən bunu torna atmalıyıq. O. Ha, yenə nəsə lazımdır bizə. Burada oyunu yaddaşa verdim. O burada yaddaşı vermeye lazımdı oyuna. Görün bura. Aha, 4. seviye değil. Bura istemrəmi gedim. Deyirəm birden nəsə olar. Oy. Bura nə bilim, bunu neyim mən? Çıxım belə. Ha, olur ki çıxmaq. Aa, yaxşıdır. Çıxmaq olursa yaxşıdır. Aha, burada çıxma olur. İndi buradan burada olur. Aha, alınmadı. Evi yox. Bir de çıxarıq. Bu defa oyun çətin oldu məncə. Bu defa ki bölüm çətin oldu məncə. Daşlar da düşdü. Buradakı nədir belə? Dəqiq bilmirəm nə olduğunu. Evi yox. Yuxarıda da nəsə var. Ha, indi bildim, mən bildim. Bir dəqiqə, indi baxın. İndi buna baxın indi. Əgər düşündüyüm şeydirsə, inanın ki, yaxşı bir şeydir. Ay da, indi bura çıxa bilməyəcək də. Hoppa. Dedim yaxşı bir şey olacaq. Aha, babanı deyirdim.
Bu da getdi. Aa, bunu da əzdik. Bu indi getdi. Bir dakika, burada nə var? Buradan o tərəf tullanmalıyıq məncə. Amma hələ tullanmıram. Ala. Yaxşı oldu sənə. Deməli onun biri qalıb. Aha, bunu, ha bunu. Aa, bunu da məhv elədik. Əla. Bu yuxarıdakında. Bu hörümçəklə nə qədərdir burada. Öz aləmində bizi vuracaq. Hatta da vurar. Vurar vurar nə desən. Ay da düşdü hamısı suya. Sonu nədir bilmirəm. Məncə bura düşsək öləcəyik. Ona görə aha. O bax gözə bu yerdə. Buradan ora kimdə vura bilmirik. Aha bunda. Vurduq yenə başları götürə bilmədik. Eybi yox. Daha doğrusu eybi var, amma mən özüm deyirəm eybi yox. İndi bu boyda yolu qayıtmalıyıq. Ay. Bunu özümüzü qoyaq. Çox pisdir. Ayala. Ha deməli belə. Aha deməli. Buradan o tərəfə, o tərəfə gedin mən vurursan. Əla, bundakı öhdəsindən gəldik. Aa, buradan deyirsən, o tərəfə tullanmalıyıq, o tərəfə nə tərəf tullanaq. Bir dəqiqə, burada oyna. Yaddaşa qoydum mən. Birdən nəsə olsa. Oppa. Gəl heç yaddaşı qoymazdım. Yaddaş qoymaq dəyməzmiş. Aha, burdan da çıxdıq. Hələ o tərəfə getmə. Ooo, nə atdı bu belə? Eybi yox, onu da öhdəsindən gələrik. Gələrik hamısının öhdəsindən. Aa, öldük ki, nə tez. Bunu da öldürə bir təri. Aha, bunu da məhv elədik. Ən yaxşı diqqətli olaq. Aha, bunu da vurdu. Nə idi oradan tökülən bilmədim. Maraqlı maraqlı bir o qədər də çətin. Çətin həqiqətən çətindir. Yuxarıdakı neyiniyim? Qırım onu görən. Qırım geçsin. Qırdım. Bilmirəm, görüm nə verdi bizə. Bilmirəm, dəqiq.
Bunlar da güclənirlər bu bölümdə. Qapılar açılandan sonra deyirsən hamısı gücü artır. Oha, bu nədir belə? Bilmirəm nədir. Hörümçəyə oxşuyur bir tür. Ay. Yenə bu, yenə bu, yenə bu. Yenə bu. Bunu vuran kimi qaçmaq lazımdır. Bunu vuran kimi qaçmaq lazımdır. Bundan da balacalar çıxır. Ay, bu qədər iyiyəndir. Vur vur vur, hamısını vur. Aha, deyəsən hamısı getdi. Aha, getdi hamısı. Ay, yenə bunlar. Bu görməz tərəfdən qalxır. O dəyməz bizə. Oo, nə boyda daş var orada. Görün bu tərəfə buradan, ay, alınmayacaq. Orada nəsə olur tullanmaq üçün. Mən yuxarı qalxmaq üçün. Deməli belə. Aa, bura. Sən demə bura düşəndə canın gedirmiş. Mən düşmək olmadığını bilirdim. Elə bilirdim düşmək olmur. Eyb yox. Görə burda nəsə var. Aa, burda nəsə var. Sos bu daşı bura niyə gətirdik, onu heç bilmədim. Aha. 10 yaddaşda qaldı. Bu 10 yaddaşda qoymaq üçün imiş. Aha, indi yenə yerinə qaytarıq onu deyəsən. Maybe buranı da keçək. Çox yer gəldi yan məzarımızda. Ay, dəymə, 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 dəymə. Ay Allah. Burada dəyəcək, burada yəqin dəyəcək. Ay, dəymə, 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 burada da dəyməkdir. Burada dəyməlidir məncə. Nə dəyə bilərdə ki, ata bunu eləsəydim. Hoppa. Hə, bu daşı qoyuruq indi bura. İndi baxın, baxın, qoyduq ora. Hoppa, yuxa. Ey. Oha. Aha, baxın, bu daş bunun içiymiş. Aa, bu qızarı, bu partlamaq istəyir. Əsəbləşib bizi görür. O, əsəbi, əsəbi. Aha, burada çıxdıq. Aha, çıx, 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 biraz, biraz da. Yaxşı sən. Ay, nəsə dedi burada. Oo, hara gəlmişik biz? Oy, bu hörümçək yenə. Aa, bizə bu göy lazımdır, onun həm də ki. Ooo. Bu nə yeri burada? Haa, bu lazımdır bizə. Yox, yox. Gədək götürək onu. Bura nədir belə?
Yenə bu. Zəhləm gedir sizdən, halınızdan zəhləm gedir. Balaca bücürlər. Məhv olasız halınız. Məhv olduz. İndi bu boyda yox, deyəsən qayıtmalı yox. Ay, ver bura, ver buranı, ver bura, ver. Vermədi. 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 Oha, qəşəng şeylər düşdü bundan. Vermədi o bizə. Heyb yox, nə deyirəm ki? Sən vermirsənsə biz almağını bilərik. O verməsini bilmir, biz də almağını bilərik. Heç bir şey. Nədir belə bu aşağıdakılar bilmir. Ey, pis şey sən sən. Yenə buradan başlayıq. Deməli belə, burada gördüyü adamın gücünü. Bunlar məndən nə istəyirlər? Aha, hamısını öldürdük. İndi gedək qabağa. Aha, gəbirə gəbirə qaçma. Vurmaq da olmur bunu. Götürüb qaçdı. Eyb yox. Eyb yox, tapacam mən səni. Aha, çıx, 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 çıx. Aha, bunu da götürək. Götürdük, buna bir nədirsə. Bu, indi 4-cü səviyyədə 5-ə yavaş-yavaş çatmaq üzrəyik. At, at bu tərəfə, bu tərəfə, bu tərəfə at. Hıh? Bu nə idi indi? Bəndi, bir də tısan vurdu. Allah, sən də belə ölərsən. Belə məhv olarsan sən də. İndi yuxarıda qaldı bunu, yuxarıdakı necə açın bunu? Bilmem, bu aşağıdakını götürmür. Aha. Burada da onu yaddaşa verdik, indi gedək qabağa. Gedin bu tərəfə, yox, ən yaxşı bu tərəfə gedin. Görün burada nə var. Aha! Bunu mən deyirdim, mən deyirdim bunu açmalı.
Neyse. Oh, qəşəng. Götürdük bunu. İndi deyəsən başqa tərəfə qayıdırıq. Aa, yenə bundan. Heç nifrət edirəm bunlara, mən nifrət. Aa, bunu. Bu neydi? Bu nə hoqqalardan çıxır burada? Yenə götürdü onu. Ay da. Bu niye dağıttı bu? Oo, buna göre dağıttı. Bravo deyiz onu, bravo. Düşü aşağı. Yox. Aşağı için məsləhətli deyil. Yox, ha, pis yer değilmiş aşağı. Təkləmisiniz də tək görmüşsünüz məni. O tərəfə keçək. Bunu da götürün. Aha, bunu da götürdüm. Oh, bura nədir belə? Bəlkə bura getmirəm, mən getmirəm, yaxşısı. Hoppa. Buranı da keçdik. İndi belə. At, at bura, at buranı, dağıt. Allah. İndi sən dağıt buranı. Dağıt buranı, kim gözləyirsən? Görünməli özümmüşəm. Ha. İndi yenə bu buranı yenə dağıdacaq. Deməli belə. Çıx da çıx çərdən. Çıxmır. Aha, bunun gözünün itə yenə gəlir bunun yanına. Aha, dağıt buranı vur, dağıt. Bunlar vurmasaq da olarmış ya sən demə. Ooo. Bu nə pis suymuş. Əla. Aha, bu deyəsən özüm bölüm uzun olacaq. Oy, dəymədi. Şeyin aşağı. Burada mı buranı? Yakışsana. Sen de buranı. Olmadı bu. Ve buranı. Hi.
Hayda vurdu. Eyv yox. Ən yaxşısı bu tərəfə gedək. Aha, bu nədir belə? Hoppa, buranda, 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 buranda. Sən də buranda vur, sən də buranda vur, iş bitsin. Aha. Oh, şükür, buranda belə keçdik. Bir də qabaqda bizim axtardığımız kimin əlindədir? Ayda bunu da anca düşürüyə biz. İşimiz gözümüz qutarıb. Oo, nəps vurdu. Ayda yenə burdan. Nəysə dostlar, bugünkü videonu da yavaş-yavaş sonlandırım. Gələcək bölümdə, 3-cü bölüm olacaq da səhvlənməsə. Hə. 3-cü bölümdə uji onun arxasıca biraz da düşəcək, yəni çalışaq, yaxınlaşaq. İndi oyunu burada sonlandırıram. Burada sonlandırıram, elə burdan da başlayarıq. Videonu bəyənməyi unutmayın, kanala abunə olmayanlar da olar. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın.